Əgər məktəb dərsliyində bu haqda mövzu varsa və müəllim deyirsə gedin özünüz oxuyun, başa düşün. Biz oxuduğumuz zaman o dərsləri görürük ki, bu özünün oxuyub başa düşəcəyin səviyyədə dərslər deyil. Mütləq gərək bunu kimsə sənə izah eləsin və yaxud da sənin sualın yaranarsa müəllimə verməlisən bu sualı. Sənin üçün diskussiya şəraitində bu məsələ sənə aydın olsun, bir yeniyetmə olaraq, bədənində dəyişikliklər baş verən bir şəxs olaraq. Yoxsa əgər sən bilmirsən bu sualları kimə ünvanlayacaqsan, bu yeniyetmə üçün çox çətin bir dövr ola bilər. Xüsusilə başa düşürük ki, bu mövzuları ailədə də danışmaq çətindir. Uzun illərdir ki, biz gənclər və yeniyetmələrlə çalışırıq. Bakıda və regionlarda gender və reproduktiv sağlamlıq mövzusunda təlimlər keçirik və reproduktiv sağlamlıq hissəsində bəhs etdiyimiz mövzulardan biri də təbii ki, menstruasiya mövzusu idi və həmişə bu mövzuya gəlib çatanda görürdük ki, yeniyetmələr bu haqqda çox məlumatsızdırlar. Hətta kimsə qrupda bilirdisə, bu məni təəccübləndirirdi ki, yaxşı mənada təəccübləndirirdi ki, nə yaxşı həmin gənc yeniyetmə xəbərdardır bədənində nə baş verir. Amma bu çox az hallarda baş verirdi və biz soruşanda ki, niyə bilmirsiniz bu haqqda? Çünki baxdığımız zaman görürük ki, məktəb kitablarında menstruasiyanın baş verməsi haqqında mövzu var. Amma yenə də yeniyetmələrlə müzakirəmiz zamanı görürdük ki, ya bu dərslər keçirilmir məktəbdə, yaxşı halda müəllimlər deyir ki, gedin özünüz oxuyun, özünüz başa düşərsiniz. Ən pis halda isə o dərslər kitabdan cırılır. Hətta belə hadisələr olub ki, iştirakçılar özləri bizə deyirdilər ki, vərəq yox idi kitabımızda və yaxud da həmin vərəqlər bir-birinə yapışdırılmışdı. Bu bizi eşitdiyimiz zaman çox təəccübləndirirdi ki, yəni kitabda Təhsil Nazirliyinin təsdiq etdiyi bir kitabda mövzu var, dərs var və müəllim onu tədris eləməkdən imtina edir. Deməli bu zaman ağla sual gəlir ki, niyə görə müəllim belə reaksiya göstərir bu mövzuya? Görəsən bu Təhsil Nazirliyi tərəfindən tapşırılan bir tələbdirmi ki, bu mövzunu dərsdə keçməyin, yoxsa müəllim öz peşəsi haqqında məlumatsızdırmı, dərsi necə tədris edəcək? Yəni bu suallar bizi həmişə düşündürürdü. Təbii ki, bunun arxasında patriarxal ənənələrdən gələn, ideologiyadan gələn məsələlər var ki, insanlar bu mövzulardan danışmağa çəkinirlər, qorxurlar, utanırlar və nə qədər ki utanırlar, çəkinirlər, bu mövzular öz tabuluğunu qoruyur. Çünki əgər məktəb dərsliyində bu haqqda mövzu varsa və müəllim deyirsə gedin özünüz oxuyun, başa düşün. Biz oxuduğumuz zaman o dərsləri görürük ki, bu özünün oxuyub başa düşəcəyin səviyyədə dərslər deyil. Mütləq gərək bunu kimsə sənə izah eləsin və yaxud da sənin sualın yaranarsa müəllimə verməlisən bu sualı. Sənin üçün diskussiya şəraitində bu məsələ sənə aydın olsun, bir yeniyetmə olaraq, bədənində dəyişikliklər baş verən bir şəxs olaraq. Yoxsa əgər sən bilmirsən bu sualları kimə ünvanlayacaqsan, bu yeniyetmə üçün çox çətin bir dövr ola bilər. Xüsusilə başa düşürük ki, bu mövzuları ailədə də danışmaq çətindir və resurslar əlçatan deyil, internetdə kifayət qədər məlumat yoxdur, hətta məlumat olsa belə hər kəsin internetə çıxışı yoxdur. Yəni belə bir çətinliyin içərisində biz gördük ki, insanların, yeniyetmələrin bir materiala ehtiyacı var ki, daha rahat dillə bu mövzunu başa düşsün, suallarına cavab tapa bilsin və ilk növbədə özünü yaxşı hiss eləyə bilsin. Çünki xüsusilə də emosional dəyişikliklərin və fiziki dəyişikliklərin baş verdiyi bir dövrdür, yeniyetməlik dövrü və bir xeyli sual yaranır və bu suallar cavab tapmadıqca ya qorxulu olur, ya da qorxu öz davamında tabulara çevrilir. Və nəticədə biz qərara gəldik ki, əslində uzun illərdir bu haqqda düşünürdük. Bir menstruasiya kitabı çıxardaq və gənclərin, yeniyetmələrin axtardığı bütün suallara çalışaq ki, bu kitabda cavab verək. Və belə bir kitabı hazırladıq. Cinsi yetkinlik dövründən başlayaraq menstruasiya prosesinin baş vermə
ərəfəsi, baş verdiyi dövr və sonrakı mərhələləri izah elədiyimiz bir kitab hazırladıq. Hətta bu menstruasiya mövzusunun nə qədər tabu mövzu olduğunu başa düşərək biz insanlarla sorğu keçirdik. İstədik ki, kitabımızda insanlar özlərini də tapa bilsinlər. Sorğu keçirdik ki, hansı tabuları bilirsiniz menstruasiya haqqında, hansı adlandırmaları bilirsiniz menstruasiya haqqında və yaxud da siz necə adlandırmısınız, ilk menstruasiya təcrübəniz necə olub, kimlə bölüşmüsünüz deyə kiçik bir sorğu etdik və 250-dən çox iştirakçı sorğuda iştirak elədi və biz o sorğunun nəticələrini də kitabda tabu hissəsi altında birləşdirdik. Hansı ki, orada doğru bilinən yanlışlar hissəsi var bizdə kitabda, tabular hissəsi. Orada insanların verdiyi sualları cavablandırdıq. Və çox maraqlıdır ki, elə cavablar eşitdik ki, elə fikirlər eşidirdik ki, əslində bu qədim zamanlardan bəri öz köklərini qoruyan tabular idi. Məsələn, bunlardan ən çox səslənəni o idi ki, bəs menstruasiya qanı çirkli qandır. Bu ən yayğın mifdir menstruasiya haqqında. İnsanlar buna inanırlar, qədim dövrlərdə inanırlar buna. Təbii bu patriarxal ideologiyanın gətirdiyi bir fikirdir. Tarixi kökləri var. Amma biz bu tabularla mübarizə aparmaq üçün insanlara doğru cavabı səsləndiririk ki, xeyr, bu çirkli qan deyil, çirkli qan ola bilməz. Amma yenə də görürdük ki, hətta biz kitabın təqdimatı zamanı müzakirələr etdiyimiz zaman menstruasiyadan danışmışıq deyək ki, gəlirik, çıxırıq tabulardan da danışırıq. Hələ də insanlar buna çirkli qan deyirdilər. Biz yenə də izah verəndən sonra deyirdilər ki, aha, başa düşdük də bu çirkli qan deyilmiş də, bizə indiyə qədər bunun çirkli qan olduğu öyrədilib. Hansı ki, çirkli qan davamında sən özündə çirklisən, sənin əl vurduğun hər şey çirkli olur menstruasiya vaxtı və buna görə də sən xüsusi yerlərə girə bilmərsən, bəzi şeylərə əl vura bilmərsən. Yəni əslində bir tabu, bir inanc bərabərində daha başqa inanclar gətirir. Yəni menstruasiya qanı çirklidir və bu zəncirvari davam edir. Bu çirkliliyin sonsuz çirkliliyə doğru gedir. Digər bir ən təəccübləndiyimiz məsələ isə o idi ki, adlandırma zamanı menstruasiyanı çox adam xəstəlik kimi adlandırırdı. Deyirdi ki, bəs menstruasiya demirdik, deyirdik xəstəlik. Yenə də bu ifadəni təhlil etdiyimiz zaman görürük ki, xəstəlik sözünün özünü təhlil etdiyimiz zaman görürük ki, bu sağalması gözlənilən bir haldır, müalicə olunmalı olan bir vəziyyətdir. Amma menstruasiya sağlamlıqla bağlı bir haldır. Bunu necə biz xəstəliklə assosiasiya edə bilərik deyə düşündüyümüz zaman yenə də görürük ki, bu deməli adlandırma ilə bağlı qorxulardır. İnsanlar açıq şəkildə ki, vəziyyətlərini deməkdən çəkinirlər, onun əvəzinə başqa adlandırmalar tapırlar. Bu da nədən irəli gəlir? Ondan irəli gəlir ki, insanlar bunu gizlətməyə çalışırlar. Xüsusilə də bu qarşı cinsdən gizlənilən bir hadisədir. Çünki öz aralarında az-çox bunu danışırlar. Yəni kitabda biz çalışdıq bu ən çox səslənən tabuları qıraq və hədəf də ondan ibarətdir ki, mövzu haqqında çox danışarıq, mövzunu normallaşdırmaq. Nə qədər ki, menstruasiya mövzusu normal danışılacaq bir mövzu deyil insanlar üçün. Ona görə bu həmişə qorxulacaq, həmişə tabu olacaq, həmişə çoxlu miflər yaranacaq menstruasiya ətrafında. Amma nə qədər ki, biz bu mövzunu çox danışsaq və o mifləri qırsaq, qırmağa çalışsaq, o zaman insanlar bunu rahat-rahat danışmağa başlayacaqlar. Amma bu rahat danışma bir xeyli vaxt tələb edir, tədris tələb edir. Hansı ki, məktəbdə bu müəllimlər tərəfindən normal və düzgün tədris edilməlidir və davamında gənc və yeniyetmələrin resurslara əlçatımlılığı artmalıdır. Hədəfimiz də bu kitab vasitəsilə daha çox gəncə və yeniyetməyə çatıb onların suallarına cavab verməkdir. Yenə eyni qaydada sorğuda verdiyimiz suallardan biri o idi ki, ilk menstruasiya ilə bağlı təcrübəniz necə idi, bilirdinizmi
siz nə gözləyir? Və çoxluğun cavabı o idi ki, bilmirdim mən nə gözləyir və ilk dəfə bu baş verəndə elə bildim ki, ölürəm. Bu cavab hədsiz çox səslənmişdi ki, məndə nəsə baş verib, haramsa qanayır. Bu, yəni həyəcanlı və qorxulu anları ifadə edirdi iştirakçılar, sorğu iştirakçıları və bu əslində bizim üçün təəccüblü bir cavab deyildi. Çünki biz normalda təlimlərdə də bu haqqda soruşanda çoxluğun cavabı olur ki, mən bilmirdim bu nədir. Qaçdım anamın üstünə, qaçdım bacımın üstünə ki, nə baş verir. Bu onun göstəricisi idi ki, deməli insanlar, yeniyetmələr bədənlərində nə dəyişiklik olacaq, bunu əvvəldən bilmirlər. Müəllimləri keçməyib məktəbdə, danışmayıb bu haqqda və yaxud da evdə valideyn bu haqqda söhbət eləməyib yeniyetmənə. Çünki təkcə yeniyetməlik dövrü, yetkinlik dövrü menstruasiya ilə bitmir də. Yəni bədəndə bir xeyli dəyişiklik baş verir. Bunlardan biri menstruasiyadır. Bax qeyd etdiyim kimi fiziki və emosional dəyişikliklər baş verir yeniyetmələrdə və çoxlu suallar yaranır. Bu suallara cavab tapmayanda da təbii ki, insanlar özlərini tək hiss edirlər, qorxurlar və utanırlar. Və bunlar da öz bərabərində özgüvənsizlik yaradır. Yəni sən öz bədəninlə bağlı suallara cavab tapa bilmirsənsə, deməli nəyisə düzgün bilmirsən və yaxud da nəyisə yaxşı bilmirsən. Amma sən öz bədəninlə bağlı məlumatlı olanda sənin özgüvənin artır. Özünü necə qoruyacağını bilirsən, dostlarının və yaxud da ətrafının harda dayanacağına qərar verə bilirsən səninlə münasibətdə. Bunlar çox önəmli məsələlərdir və əslində bizim ən çox qarşılaşdığımız travmalar elə yeniyetməlik dövründəki yaşanır. Böyük bir qismi heç şübhəsiz ki, bununla da bağlıdır. Özgüvənsizliklə və özgüvənsizliyi gedib araşdırsaq, bədəni tanımamaq bunların ən önündə gəlir. Və bununla yanaşı təkcə bədən məsələsi ilə yanaşı həmin dövrdə insanlar xüsusilə yeniyetmələr bir-birlərini müqayisə edirlər, daha arıq olmaq istəyirlər və yaxud da daha televiziyadakı təqdim olunan formatlarda görünmək istəyirlər, gözəllik anlayışları o cür formalaşır. Deyək ki, yeniyetməliyin gətirdiyi dəyişikliklərdən biri də üzdə yaranan səpkilərdir. Bunu utanc kimi qəbul edirlər, amma əvvəldən bilsələr ki, bu çox normaldır və təbii bir prosesdir. Bu əslində bu cür qarşılanmaz. Və yenə də müşahidələrimiz əsasında onu deyə bilərəm ki, hansı ki icmalarda, hansı ki məktəblərdə, hansı ki ailələrdə bu mövzular danışılıb, biz həmin iştirakçıların həqiqətən də daha özgüvənli olduqlarını müşahidə edirdik. Yəni bu hətta bu gün də belədir ki, gəncdir bu insan, onunla bütün mövzular rahatlıqla danışılıb yaşına görə ailədə və yaxud da məktəbdə o insanlar daha yaxşı qərar qəbul edə bilirlər özləri haqqında. Biz kitabın ilk təqdimatını Bərdədə keçirmişdik. Bərdədə gənclər və yeniyetmələr var idi iştirakçılar arasında və bəzi iştirakçıları kənddən gəlirdilər deyə valideynləri gətirmişdi anaları. Biz ilk əvvəl biraz fikirləşdik ki, görəsən valideynlərinin yanında rahat olarlarmı danışmağa. Amma biraz mövzu haqqında danışdıqdan sonra gördük ki, yox, çox rahatdılar. Hətta bəzən valideynləri də deyir ki, mən bunu demişəm, bunu deməmişəm, nə yaxşı siz bunu dediniz, mən utanırdım bunu öz uşağıma deməyə. Belə daha rahat atmosfer formalaşdı. Çünki normalda belə bir inanc var ki, bu mövzudan danışmağa insanlar utanır. Əslində normal və təbii atmosfer yaradıldığı zaman çox da rahat danışırlar. Çünki bədənlərində baş verən bir prosesdə çoxlu sualları var təbii ki və onlara bu imkan veriləndə suallarını rahat ünvanlaya bilirlər, diskussiya edə bilirlər və çox rahat artıq danışırdılar iştirakçılar ki, məndə bu qədər gecikmə olur, görəsən bu normaldırmı? Mən belə eləyirəm, görəsən bu normaldırmı? Mənim bədənimdə belə oldu, mən belə arıqladım, mən belə kökəldim və bu diskussiya rahatlıq gətirir və eyni zamanda hamı danışır deyə özlərini tək hiss eləmirlər. Görürlər ki, eyni problemi, eyni çətinliyi, eyni təcrübəni yaşayan insanlar var. Bu da bir növ insanlara özgüvən verir. Və iştirakçılar arasında menstruasiyası heç başlamamış olanlar da var idi.
yeniyetmələr arasında və onun belə valideyni çox rahat idi ki, nə yaxşı ki, mən danışacağım mövzuları siz danışdınız mənim uşağıma, məni biraz yükdən qurtardınız kimi yanaşmışdı. Bu özü belə yaxşı haldır ki, yəni açıqdılar danışmağa. Fərqi yoxdur harda. Yəni biz getdiyimiz yer Bakıdan kifayət qədər uzaq bir yer idi də. Kitab bizim layihənin birinci hissəsi idi, kitab çıxartmaq. Təbii ki, biz bu kitabı həm kitab olaraq insanlarla paylaşırıq, həm də onlayn versiyası da əlçatandır. Kim ki kitabı əldə edə bilmir, bizim saytımızdan onlayn versiyanı indirib oxuya bilir rahatlıqla. Kitabın layihənin ikinci hissəsində isə biz istədik ki, menstruasiya yoxsulluğuna işıq tutaq. Çünki dünyada hal-hazırda menstruasiya yoxsulluğundan əziyyət çəkən milyonlarla insan var. Bu yoxsulluq müxtəlif cür kateqoriyalana bilər. Bura təmiz sudan tutmuş, təmiz tualetə qədər resurslar, eyni zamanda menstrual məhsullar daxildir. Menstrual məhsullara əgər əlçatanlığın yoxdursa, deməli şəxs menstrual yoxsulluqdan, menstruasiya yoxsulluğundan əziyyət çəkir və bu bizim ölkəmizdən də yan keçmir. Çox təəssüflər olsun ki, bununla bağlı spesifik bir araşdırma yoxdur. Nə qədər insan menstruasiya yoxsulluğundan əziyyət çəkir, çünki ucqarlar, rayonlar nə qədər təmiz su əlçatandır insanlar üçün, nə qədər təmiz tualetlər əlçatandır. Hətta biz bunu müşahidə edirik məktəblərdə. Məktəblərdə bu məktəb və universitetlər kifayət qədər təmizdirmi? Kifayət qədər təmiz su gəlirmi? O belə sual altındadır. Çünki yeniyetmələr və məktəblilər məktəbə gəlirlər və menstruasiya yaşadıkları günlərə təsadüf edir məktəb və yaxud da universitet günləri. Gedib özlərini rahat hiss edə biləcəkləri tualetlər və təmiz sular varmı? O belə sualdır. Ona görə də biz çalışdıq, heç olmasa bu mövzuya da işıq tutaq layihənin bir hissəsində və kasıb icmalara kitablarla bərabər menstrual məhsullar da paylayaq. Hətta bunların içərisində daha uzun müddət istifadə edəcəkləri menstrual məhsullar da var ki, davamlı almaq kimi ehtiyacları olmasın. Davamlı istifadə edə biləcəkləri menstrual məhsullarla bir neçə ili heç olmasa keçirə bilsinlər. Amma yenə də bu çox az bir saydır da, çox az bir qismdir. Bunun davamlı olması üçün bu prosesin daha çox təşəbbüs bu prosesə qoşulmalıdır. Daha çox təşəbbüs menstruasiya yoxsulluğunu gündəmə gətirməlidir. Bu məsələn başlamalıdır universitetlərdən, məktəblərdən, iş yerlərindən, hansı ki, orada təmiz suyun, təmiz tualetlərin olmasına diqqət yetirilməlidir. Eyni zamanda pulsuz menstruasiya məhsulları qoyulmalıdır ki, yeniyetmələr, gənclər və yaxud da böyük şəxslər fərqi yoxdur. Menstruasiya zamanı narahatlıq keçirməsinlər. Bilsinlər ki, məktəbinin tualetində rahat əldə edə biləcəyi menstruasiya məhsulu var və özünü daha rahat hiss edə bilər bu məsələdən. Amma bu mövzular danışılmadığı üçün menstruasiya mövzusu, təbii ki, menstruasiya yoxsulluğu da danışılmır. Bizim menstruasiya yoxsulluğundan danışmağımız üçün birinci menstruasiya ilə bağlı mifləri aşmağımız lazımdır, normallaşdırmağımız lazımdır ki, daha sonra insanların bu yoxsulluqla bağlı problemlərini gündəmə gətirə bilək. Və bizim də məqsədimiz, dediyim kimi, mövzunu normallaşdırmaq və menstruasiya yoxsulluğuna işıq tutmaqdır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit,
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.